videomuzda biz size demek müşterilerimizin bir neçə rəylərini olarak paylaşmak istedim ki, bunlardan biri de demek buraydı ki, baxın diqqətlə oxuyurum. Demek bu demek videonu çekerken bütün yazışmaları oxumaq istedim ki, diqqətli olası söhbət nədən gedir biləsiniz. Xanım bizə salamlaşır, salamını alırıq. Qızıl maskadan zeytozunu içə verirsiniz, yazır və qiymətlərini yazmışam. Və gəlir ayın 12-si yazıb ki, salam necəsən? Üsalə bacı, səndən aldığım yağ var ya, qaş və küpürük üçün olan super bir şey, necə fərq edə bilməsə? Çox sağ ol, indi güzyə daha çox baxıram. Yəni o dərəcədə fərq edib. Çox sağ ol, tövsiyələrin için öpürəm canım. Yeni sipariş vermək istəyirəm məhsullarına, dedi və sifarişini etdi. Sifarişi isə qızıl maskaydı və biz də ona təşəkkürün olaraq cavabını yazaraq və hər bir müştərimizdən paylaşacağımızı soruşdu da, razılıq verdikləri üçün paylaşıraq. Sən mənə onda təzən adres falan göndərəmsin, vuram inşallah. Bəli, xanım bizə adres falan verir. Xanımın demək adresinə biz məhsulu göndərdik. Və demək burada indi şəkli mən sizə niyə sildim? Xanım öz şəklini şəxsi vəsiqəsinə atmışdı ki, adresini göndərək buna görə. Demək bu videonu çəkməkdə məqsədimiz nədir? Çünki bunun həmin günü bu yazılışma olandan sonra demək həmin günü bizdən bir xanım 3 daş kremindən soruşmuşdu. Yəni siz burada yazışmaları oxuya bilərsiniz. Mən isə həmin xanım haqqında məlumat verim. Demək 3 daş kremini demək soruşmuşdu. Bizdə qiyməti 10 manatdır və o xanımın özünün yazdığını inşallah oxuyacağım sizə, baxarsınız özünüzdə. Və məhsul göndərdikdən sonra çəkini də ona atmışıq. 3 daş kremini xanım 2 qat qiyməti almışdı. Mən ona görə həmişə deyirəm ki, saxta qiymətlərə və saxta məhsullara aldanmayın. Demək, burada xanım statusuma qoyduqlarımı işarəli və qiymətlərini soruşub, onları bir-bir cavablamışam. Siz bunlara baxa-baxa, mən obisi xanım haqqında məlumat verim. Demək, xanıma qiyməti ucuz adından çox baxa qiymətdə məhsulu vermişlər. Mən istəyirəm ki, indi inşallah ki, həmin xanımın adına keçək və həmin xanımın adına keçdikdən sonra nələrdən söhbət gedir, nədən söhbətimiz nədən ibarətdir, danışmaq istəyirəm. Demək, həmin bu balakəndən olan rəsmi xanımızdır. Yazıb bizə ki, inanırsan səni Allah çıxar və qarşıma. Şükür Allah həmd olsun. Axtardığım hər şey var səndə. Düz öpüldüz, Allah əyri iş bilməz əlbət. Və bunun olaraq müştəri rəyini mütləq mən cavablandırıram. Yəni, cavabsız qoysam, gecəni bəlkə rahat yata bilmərəm. Və mənə yazıb ki, demək, yazmışım ki, sizin belə yəni, yazılarınızı həqiqətən mən çox ilham alıram. Çox xoşbəxtəm belə yazıla gəldikdə mənə. Və xanım da onu, buna əsasən yazıb ki, gətir, biz sənə güvənirik. Mən öz adımı danışım, yəni mən güvənirəm sənə. Həqiqətən də halaldır sənə, namusunu heç kimi aldatmadan, sərfəli qiymətə və bir çox xanımın xəyallarına toxunursan. Səmimi deyirəm, Allah sən kimi bir insanın qarşıma çıxartdığı üçün şanslı hissedirəm özümü. Çox sağ ol, Allah sənə ailənə... Yazır mənə 20 manata satla, sabah həmdə olacaq inşallah. Özdə 2 ədə sifariş etdim. Özdə çox, hətta çox heyif. Elə bildim, həqiqətən zarafatlanır. Buna görə dedim ki, məzələnsiniz, 20 manata bu kremi veriblər sizə. Səsdə kremdən əlavə şamlarda aldığını sifariş verdiyini demişdi. Mən də şamların qiymətinə və şəklini olaraq atdım ona. Xanıma ki, özü də baxsın. Və bizdəki, çünki bəzən müştəri özü deyəndə qəfil, mən sorduğum atanda elə düşünür ki, misal deyə, onu da görüb demişəm deyə. Buna görə də mən müştərinin özündən qabaq özüm atdım. Şam ki, baxın, budur. Demək, belə. Və bundan əlavə də çatdırma haqqında 5 manat olduğunu deyəndə, yəni həqiqətən mən özüm biraz qaldım nə deyəcəyimi. Yəni belə əsəbləşməyəcəyiniz və razı qalacağınız əslində bəlkə də indi bu dəqiqə bu videoyu baxıb deyərsiniz ki, düzdür, kim öz qatını, kim öz ailəninə turş deyər, heç kəs əlbəttə sadəcə olaraq mən onun üçün deyirəm ki, demirəm məndən, sadəcə onu deyirəm ki, yalnız güvəndiyiniz adamlardan və mütləq qiymətini araşdıran, orijinal olmasına diqqət edin. İnanın ki, orijinallıq o qiymətlərdən qət-qət önəmlidir. Yəni siz 2 manat, 2 manat əksi və ya da 2 manat baha ala bilərsiniz. Amma orijinal olmalı mütləqdir. Çünki bu siz vaginaya istifadə edirsiniz bədənizə, yəni bədən dəri özümüzə istifadə edəcəyimiz bir şeylə mütləq şəkildə lazımdır ki, bunlar orijinal olsun. Saxta məhsullar bu yüzdən deyir ki, aldanmayın.
Və videonun sonuna gəlib çatdıq. Videonun sonunda sadəcə hər bir xanıma, hər bir kəsə, bizi izləyən hər bir kəsə bir xahişimiz var ki, səhifəmizə abunə olmalı, YouTube səhifəmizə abunə olmalı. Kimin ki, Instagram səhifəsi var. Instagram səhifənizdə takip atıb, videolarımızı bəyənib, əgər həqiqətən də bəyənirsinizsə, baxıb bəyənib, dəyərləndirməyi unutma. Bizim burada məqsədimiz bəzən deyilər ki, YouTube-dan pul qazanma və s. Düzdür, onlar YouTube-dan pul qazanma məqsədi ilə videolar çəkə bilərlər. Amma bizim isə sadəcə bir məqsədimiz var, bu da məhsulların orijinalları, saxtaları bir-birinə artmaq, şişirdilmiş və yaxud da ki, patika məhsulları orijinal adına satmaqlar və s. bunları əldə etməkdir. Bizi sona qədər izlədiyiniz üçün... Sana ele sarılım ki, özümde gizledim seni.